Heç vaxt iştirak eləməmişəm, fikrində də olmamışam. Heç vaxt olmamışam. Marağım da yox. Bizə görə yəni çox böyük bir pul təşkil edir. Yəni mən o pulu ona verəcəyəm və yəni çox bir yəni həyatımda çox yəni bir gün içində dəyişiklik edə bilərəm. Yəni buna görə getmədim. Yox, alan olmayıb, özümüz baxmışıq, o da dostumuzun evi var idi balkonda. Nəsib olmuyor, yəni qismət olmuyor. İnşallah gələcəkdə yəqin keçirsə. Bu qiymətə var. Bu qiymətə bilet almaq olar. Bu qiymətdə yəqin ki bilet almaq olmaz. İnanmıram ki burada iştirak edə bilərəm. Maraqlı deyil. Mənim üçün qətiyyən. Bilet yox, amma özümüz gedib iştirak eləmişik də icazə veriblər. Gedib baxmışıq. Yox, verməmişsiniz. Mənim yaxınlarda 5 gündə gəlməyib tanışlardan sözün düzdür. Mən yox, mənim oğlum gedib bugün də oradadır. Bugün də oradadır. Paşa həyətdə işləyir, orada veriblər bilet. Orada onlar şey keçiriblər, nədir, yarış kimi keçiriblər. Oğlum orada qalib gəlib, 4 nəfər qalib gəlib, hamısına veriblər, gedib oğlum. İstəməmişim. Birincisi bahadır bilet, ikincisi də maraqlı deyil. Yaşım o yaş deyil, oğlum, oğlanlarım gediblər ora. Keçən il ondan qabaq ki il gediblər.